Xocalı soyqırımını törədən 50 dinc azərbaycanlıların qanına batmış Sarkisyan, qaz kəmərlərimizi vurmaq üçün İskəndərdən istifadə etmədiyinə görə Paşinyanı tənqid edib. Bu hərbi cinayətdir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Ad Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxışında deyib. Dövlət başçısı qeyd edib ki, Mafsisyan İskəndərləri bizə qarşı istifadə etdiklərini etiraf edib. Sonra onlar İskəndər raketinin necə buraxılması ilə bağlı video görüntünü yayınladılar. Mən onu tapmaq üçün göstəriş verdim və biz bu raketi tapdıq. Niyə görə biz onu əvvəl tapmadıq? Mən bilmirəm, çünki Şuşada qar var idi. Müharibədən sonra qar yağmağa başladı. Hətta mən yanvar və fevral aylarında orada olanda qar var idi. Qar əridikdən sonra raket tapıldı. Prezident İlham Əliyev İskəndər raketinin qalıqlarının tapılmasından sonra baş verənlərin qərib olduğunu da vurğulayıb. Bildirib ki, Ermənistanın baş qərargah rəisi bu mövzunu şərh edə bilməyəcəyini deyib. Bunu necə başa düşə bilərik? Cavab ya hə, ya da yox olmalıdır. Əlbəttə hə, belə olmasaydı İskəndərdən istifadə etmədiklərini deyərdilər. Statın sonu.